Moskva Millətlər Evində Əməkdar Mədəniyyət Xadimi, Azərbaycanın xalq şairi Məmməd Arazın xatirəsinə gecə keçirildi. Gecənin açılışını Şəhriyar Ədəb Mədəni Cəmiyyətinin sədri Vasif Məmmədov edərək iştirakçıları salamladı. Moskva Millətlər Evinə, Moskva ətrafı Ümumi Rusiya Azərbaycan Konqresinin regional şöbəsinə tədbirin keçirilməsi üçün verdikləri dəstəklərinə görə minnətdarlığını bildirdi. O, həmçinin qonaqlara dahi azərbaycanlı şairin həyat və yaradıcılığından danışdı. Daha sonra Şəhriyar Ədəbi Mədəni Cəmiyyətinin üzvü şair Sultan Mərzili çıxış etdi. Tanınmış Rus şairi Sergey Karatov isə təəssüf ilə bildirdi ki, Məmməd Arazı şəxsən tanımayıb. Bununla belə, yubiley münasibəti ilə bu dahi şəxsiyyət haqqında şiir yazdığını vurguladı. Tədbirdə öz məharətini Dərviş Moskva Teatrının aktyoru Şirzad Pirallahidən nümayiş etdirdi. Məmməd Arazın Ayağa Dur Azərbaycan şiirini oxuyaraq auditoriyanı heyran etdi. Moskva Lingvist Universitetinin İngilis-Azərbaycan qrupunun tələbəsi Yana Juravel toplaşanları Azərbaycan dilində salamlayaraq Dünya Sənin, Dünya Mənim şiirini oxudu. Həmçinin tədbirdə Əliş Əvəz, Yaşar Süleyman və digərlər çıxış etdilər. Tədbirin rəsmi hissəsi bitdikdən sonra Azərbaycan musiqi alətlərində Azərbaycan əməkdar artisti Tarçı Qorxmaz Axundov, Satçı Abbas Əliyev və tütək ustası Nəriban Məmmədov konsert proqramı ilə çıxış etdilər. Həmçinin konsert proqramında Azərbaycanlı müğənni, hərbi vətənpərvər mahnıları ilə tanınan Şəmistan Əlizamanlı çıxış etdi. Nəzərinizi çatdıraq ki, tədbirin təşkilatçıları qismində Şəhriyar Ədəb Mədəni Cəmiyyəti və Ümumi Rusiya Azərbaycan Konqresi çıxış etdi. İqbal Rüstəmov, Şahin Cəfərov, İntiraz Moskva.